Salam hörmətli izləyicilər, mən Orxan Fərazsoy. Bu günləri Qırmızı Güvən toplundan, çəkinli görürsüz, 1-ci, 2-ci bloklar sonran toplundan dörd bucaqla bölməsin suallarına baxacağıq. 61-ci sualdan 70-ci suala kimi. Səhifə 51, səhifəyə diqqətlə fikir verək. Maraqlı suallar var. Bloka düşə bilər, buraxılışa düşə bilər, miqədə düşə bilər hətta gedək sualların həllərinə. Kanalıma abunə olmağı da unutmayın. Abunə olun ki, Bir-birindən gözəl videolar, ölkəyəli videolar sizə göstərir. Bərabər yanlıq trapesiya var. Əvvəla bir dənə bərabər yanlıq trapesiya çəkək. O demək ki, oturacağı bitiki bucaqlar bir-birinə nədir? Bərabərdir, bunlar da bərabərdir. Hündürlük 5-dir. Yaxşı, bura 5 yazıram. Orta xəttdə 11 olarsa böyük oturacağı tapın. 45 dərəcə zərar bucağı. Yaxşı, bura 45-dir. Bura 45 dərəcədirsə, bura nədir? Bura da 45 dərəcədir. Bu bir hündürlük çəkirəm. Hündürliyə 5 deyirəm. Bu 45 dərəcədirsə, bu da 45 dərəcədir. Boy deməkdir ki, bu hissə ilə bu hissə də bərabərdir. Yəni bərabərən düzbucaqlı bucaq yaranır. Burada 5-dir. Orta xətt 11-dir. Yəni burada orta xətti göstərsək 11 deməkdir. Bizdə nə cis böyük oturacaq. Bura kiçisə qarşı tərəfdə x. Orta xətt bizə nə deyirdi? Deyirdi şayda mən oturacaqların x + x + 5 + 5, yəni kiçik oturacaqların böyük oturacaqların cəminin yarısıyam 2-ni çarpaz vura biləndə 22 = 2x + 10. 2x-ə 22-dən 10 çıxanda 12, x də bərabər dinə 6. Bu birinci addım idi. İkincidə də böyük oturacaq istidi. Böyük oturacaq bizdə 5 + x + 5-dir. Yəni 5 + 6 + 5. O da bizə nə verəcək? 16. Yəni cavab C bəndidir. Növbə suala keçirik. Oturacaqları bu və bu olan trapesiyanın həm daxilində, həm xaricinə çevrə çəkilib. Burada yavaş-yavaş elə. Xaricinə çevrə çəkilib o deməkdir ki, yadda saxlayın ki, bərabəryanlı trapesiyadan söhbət gedir, çünki bərabəryanlı trapesiyanın xaricinə çevrə çəkmir olar. Bu belə. Yəni bu bərabəryanlıdır. Bu getdi daxilində çevrəsəyə o o deməkdir ki belə duranların cəmi belə duranların cəminə nədir? bərabərdir. Yəni belə duranların cəminə belə duranların cəmi bir-birinə nədir? bərabərdir. Yaxşı, bunu da bildik. İndi oturacaqları 4-dür. Bura da nə yazaq? Bura da ümumi 16 olsun. Yanlara xx desəm, birinci addım x+x = 16+4 2x = 20, x də bərabərdir nə 10. Deməli yan tərəflər 10, 10dur. Qəşəng. Daxilə çəkilmiş çevrənin radiusu, daxilə çəkilən çevrənin radiusu onun hündürlüyünün yarısı deməkdir. Bax bu radius burdan bura olan hündürlüyün, radius bu hündürlüyün yarısıdır. Yaxşı, bu bir hündürlüklə çəkirəm. Bura 4, bura da 4dur. 16-dən 4 çıxdın 12. Bu hissəni hündürlük yar bərabər hissələr bölür. 12-ni də yarısına eləyir, 6, 6. Deməli Pifaqor teoreminə müraciət eləsəm, burada diqqətlə fikri versək, balaca bir dənə düzbucaqlı üçbucaq yaranır. Pifaqor teoreminə görə bura 10, 6sa hündürlük nə olur? 8. İkinci addım nədir? Radius hündürlüyünün yarısıdır. 8/2 o da bizə nə verəcək? 4, yəni d bəndidir. Növbə sağa keçir. Oturacaqlar 4-lə 8-in bərabəryanlı trapesiya, bərabəryanlı trapesiya çəkirəm yenə bərabər yanlıdır. Daxilinə çevirə çəkilib. Bəyəxtəsinə dedik ki, daxilinə çevirə çəkim o deməkdir ki, qarşı duran tərəflərin cəmi ilə o bir tərəflərin cəmi bir-birinə bərabərdir. Yəni bura 4-dürsə, bura mən 8 yazıram. Yenə yəni, bəyəxtə kimi birinci addım. x + x + e, x + x = 4 + 8. 2x = 12. x 6-dır. Yəni yan tərəflər 6 və 6-dır. Qəşəng. Sonra deyir ki, trapesiyanın yəni, daxilinə çevirə çəkilib. Həmin çevrənin diametrini. Deməli biz nə edəcəyik? Baxın, hündürlükləri endirirəm 2 dənə. Bu endirilən hündürlüklər dedik ki, buradan eyni hissələr ayrılır. Bura 4dsə 8-dən 4, 4 çıxdım. Nə elədi? 4, 4-ün də yarısına eləyir 2, 2. Belə. Bizdən diametr buradan bura olan hissədir. Elə diametr elə hündürlük demək. Hündürlüyü tapsam diametr tapacağam. Hündürlüyü də nəyə tapacağam ikinci addımda? İfadə burdaya baxın. Bura fikir versə düzbucaqlı üçbucaq yaranıb mı burada? İfadə burdaya görə həşə tapsam, h² = 6² - 2² H² = 36 - 4 = 32. H da bərabərdir kök 32. Kök 32 necə yazılır? Nə sıxır? 4 kök 4 16, 2. 4-ün kvadratı 16, 2-yə vurdum 32. Cavab b bəndidir. Növbəti suala keçirik. Düzbucaqlının kiçik tərəfi 1 santimetr və diaqonal arasındakı bucaq 60 dərəcə. Bir dənə düzbucaqlı çəkək. Bu düzbucaqlının kiçik tərəfi. Kiçik tərəf buranı götürək. Kiçik tərəfi 1 idi, yaxşı 1 idi. Diaqonal arasındakı bucaq. Və burdan belə diaqonal çəkirəm, bir dənə belə diaqonal çəkirəm. Buranı mən 60 dərəcə götürsəm, bura 120 dərəcə eləyəcək. Bu ödənmə şərti. Niyə? Çünki böyük tərəfin qarşısı böyük olma, böyük tərəzən qarşıda, böyük tərəf formula. Bu kiçik tərəf deyir, deməli mən silirəm o yazdıklarımı. 60 dərəcəni bura yazırıq. Çünki dərəcə kiçik olan tərəfi nədir? Qarşıdaş tərəfi kiçikdir. Deməli oxuram ki, bura 60dır, 180-60 = 120. Yarıya böldüm. Çünki diaqonallar yarıya bərabərdir bir-birinə və kəsişmə nöqtəsində yarıya bölmür. Yəni bura da belədir, bura da belədir. Yəni bərabər tərəfli bir üçbucağımız alınacaq. Bura da 60 olur. Bura da 60 olur. Deməli tərəfi 1, 1, 1. 1. Diqonalar da bərabər hissiyə bölünür. Xaricinə çəkimiz çevrən radiusu. Bu birinci addım idi. İkinci də çevrə çəkirəm. Onun daxilinə bir dənə bu formada düzbucaqlı çəkirəm. Həmin düzbucaqlının bu hissəsi radiusu bizim düzbucaqlının həmin üzü istərim çevrən radiusu bizim düzbucaqlının diaqonalının yarısıdır. Yəni r = 1 üstünə 1 gələndə ümumən ətiririk 2/1. 2/2 2-nin yarısını eləyir 1. Cavabımız 1 d bəndidir. Növbə suala keçirik. Bərabəryanlı trapesiyanın, aha, bərabəryanlı trapesiya çəkin. Bərabəryanlı trapesiyanın diaqonalı onun iti bucağının tən bölənidir. Yaxşı, buranı götürəm. Bu diaqonal bu iti bucağın tən böləni olsun. Bu o deməkdir ki bura alfa dısa, burada alfadır, burada alfadır və burada bir dənə bərabər yanlış bucaq yarandır, qəşə. Trapeziyan yan tərəfi 5-dir. Beşdir. Bura 5-dirsə, burada da 5-dir. Bərabər yanlı trapeziyə olduğuna görə bu hissədə 5-dir. 5 Beş və hündürlük 4 olduysa, diaqonalını tapın. İndi biz nə edəcəyik? Nədən istifadə eləyək burada? Rusqanı dəyişək. Deməli, hündürlük 4. Buranı endirib, bura bir dənə 4 yazırıq. Mhm. Başqa nə edə bilərəm? Bura 4-dür, qəşə. Bura 5-dirsə, bura nədir? 3-dür. Və biz dedik ki, bərabərlə trapezə çəkilən hündürlüklər eyni hissələrə ayrılır. Yəni bu hissə ilə bu hissə bərabərdir. Bu bura da 3-dür, bu hündürlükdə 4-dür. Düzdür? Bura 5-dirsə, bura da 5-dir. İndi diqqətlə əlimə fikir verin. Bu burada bir dənə, baxın, burada bir dənə biz müzakılış bucağı yarandı. Həmen düz müzakılış bucağın elə bir şey hipotenuzunu tapacayı. Trapeziyan diaqonalını tapın. Deməli, şübhən dəyişirəm. 1-ci addım. Ağarəcəyik. Üstünə 5-dən nə eləyir? 8. Bu diaqonaları da D deyirəm də. De. D kvadrat bərabərdir. Bura ümumi burdan bura neçə elədi? 8-in kvadrat üstəgəl 4-ün kvadratı. D kvadrat bərabərdir 64 + 16. T kvadrat bərabərdir 80. D də bərabər nəyə? kök 80-ə. kök 80 də D bərabər nə deməkdir? 4 kök 5. Yəni cavab B bəndidir. Növbəti sual. Bir dənə paralelqramı var. Qəşəng bir dənə paralelqram çəkirəm. ABCD yazaq qəşəng. A B C D. Buraxılışa düşən sualı oxuyuruq. Paralelqramı A və D bucağını təm bölən lə K nöqtəsində kəsişir. A adam bir dənə belə təm bülən çəkirəm. Bir dənə D-dən belə təm bülən çəkirəm. Bu təm bülənlər o deməkdir ki, bura alfadsa bura da alfa olur. Bu hissə beta dsa bura da beta olur və bu çarpaz bucaqlar əmələ gəldiyinə görə parallel tərəflər arasında daxili çarpaz olduğuna görə bura da beta olur. Bura alfa dsa bura da alfa olur və o deməkdir ki, yəni bu o deməkdir ki, bu hissə ilə bu hissə bərabər oldu. Niyə? Bərabər yanış bucaq yarandı və eyni zamanda bu hissə ilə də bu hissə bərabər oldu. Niyə? Oturacağıb iki bucağı bərabərdir. Deməli bərabər yalnız bucaqdır. Qəşəng. Hər şeyi tapdıq. Bura K nöqtəsidir. Deyir A-dan K-ya 3-dür. AK haradır? Yaxşı, bura 3 deyirəm. Sonra K-dan D-yə bura 4-dür. Bizdən AD-ni istəyir. Bura 1x deyirəm. Yaxşı. Biz dedik ki, belə e, paraqramda belə duran bucaqlar, yəni e, bir tərəfdə duran bucaqlar Bir, bir, bir təmi, 2 alpa + 2 beta = 180 dərəcədir, də. düzdürmü? Hər tərəfi 2-yə bölsək alpa + beta 90 dərəcədir. Yəni bu ikisinin cəmi 90-sa, deməli burdakı bucaq bir dənə düzbucaqlıq bucaq yaranır burada. Fikir verin, bu düzbucaqlıq bucaq bax budur. Bir dənə düzbucaqlıq bucaq yaranır. İkinci addımda da x-i tapmaq üçün x² = 3² + 4² x² = 25, x də bərabər nəyə? 5-ə. Deməli cavabımız nəymiş? 5 yeminə cavab y ye bəndi. Növbəti sual: Diqonallar bir-birinə perpendikulyar olan düzbucaqlı trapeziya, düzbucaqlı trapesiya çəkək, balaca göstərəm. Diqonallar belə perpendikulyardırsa bir-birinə, h-dirsə, bura a-dirsə, bura b-dirsə, h kvadrat bərabərdir a vur b şəklində tapılır. İndi misalımıza qayıdırıq. Misalda deyir ki, diqonallar bir-birinə perpendikulyar olan düzbucaqlı trapesiyanın Yağanalar bir bibinə bax bu formada çəkirəm perpendikulyar olan düzbucaqlı trapesiyanın oturacaqları 4 və 9-dur, hündürlüyü tap, h-i tap. Biz dedik ki, qaydaya əsasən bu birinci üsul deyək buna, üsul. Qaydaya əsasən dedik ki, h² = 4 * 9. h² = 36, h də bərabər nəyə? 6-ya. Bu bizim qaydamız. 2-ci üsul deyirəm. İkinci üsulla necə tapa bilərəm bunu? Yenə düzbucaqlı trapeziya çəkirəm bu formada. Diqonallar bir-birinə və beləməsinə perpendikulyarlar elədim. Bura 4dur, bura 9dur. Sonra görünümlə gələcəyik. Götürəm bunun burasını belə çəkirəm. Bu formada bura 4dursa, elə paralel tərəflər əmələ gəldi. Bu bunu səliqəli seçəy. Baxın bu tərəflə bu tərəflə də, yəni bu tərəflə. Bu tərəf bibinə nə oldu? Paralel oldu. Deməli bura da 4-dür. Ağcaq bu perpendikulyardısa bura, deməli burular da perpendikulyardı. Bu tərəfə də perpendikulyardı və bir dənə əlimə fikir verin, bir dənə burada düzbucaqlı üçbucaq yarandı. Onun hündürlüyü var, disturvalıc düzbucaqlı. h kvadrat bərabərdir 4 vur 9. h də bərabər necə? h kvadrat 36. Orda nə çıxdı? 6. Bu da bizim 2-ci üçsul üsul olsun. Növbə sualdan davam eləyik. Diqanalar perpendikulyar olan düzbucaqlı trapesiyanı oturacaqları yenə düzbucaqlı trapesiya çəkdin, diqanalarını çəkdin sırazı. E, oturacaqları 3 və 12-dir. Kiçik e, diqanalın uzunluğunu tap. Deməli biz nəğər edəcəyik? Gəlin belə səliqəli çək elədim. Hündürlüyü istəyir, ona görə tezbalar çəkdim. Belə diqanalarla qibinə perpendikulyar olan nə? Düzbucaqlı trapesiya çəkirəm mən. Bir diaqonal, bu bir diaqonal. Bura perpendikulyar da qəşə. Oturacaqları bura 3-dür. Bura 12-dir. Bizdən nə istəyir? Kiçik diaqonal. Kiçik diaqonal görünür ki, burdakı bu diaqonalı istəyir. Bura h deyirəm. Bu h-ni necə tapır? Diaqonalla perpendikulyar olsa birinci addımda h kvadrat bərabərdir 3 vur 10, 12. h kvadrat 36 başda bizə nə verəcək? 6. Deməli bura 6-dır. Düzdür mə? Bu şqanı dəyişirəm. O burada bir dənə burada bir dənə. Düzbucaqlı bizə xeyr, indi bizdən bu bu balaze diaqonalı istəyir. Böyük istəsəydi 6-nın kvadratı 12-nin kvadratı bu birsini tapardım. İkinci addımda bu balaze diaqonalı D1 deyirəm. D1 kvadrat bərabərdir 6-nın kvadratı + 3-ün kvadratı. D1 kvadrat bərabərdir 36 + 9 d1 kvadrat bərabərdir 45 d1 də bərabər kök 45 kök 45 3 9 vur 3 yazsam əslafə 9 vur 5 yazsam o da 3 kök 5 eləyir cavab b bəndidir şukan dəyişək davam eləyirik diaqonaları perpendikulyar olan bərabəryanlı trapesiya var baxın bir dənə bərabəryanlı trapesiya çəkirəm diaqonalar bir-birinə nədir perpendikulyardır əşək Bir anda orta xətt çəkirəm. İndi belə bir qayda deyəcəm sizə. Hündürlüyü dəndirdim. Bu trapesiyanın oturacaqları 2 və 8 olarsa. Hündürlüyünü tap. Deməli qayda nədir? H-i tap deyir. Deyək ki, əgər bərabər yanlı trapesiya verilsə, onun diaqonalı bir-birinə perpendikulyardsa, hündürlüyü, hündürlük orta xəttə bərabərdir. Yəni orta xəttdə x desək h x-ə bərabərdir. Orta xətt necə tapılırdı? h -x bərabərdir x-ə, o da bərabərdir orta xətt oturacaqlarının cəminin yarısına. 10, On, onu da 2-yə böldüm nə elədi? 5. Deməli bizim axtardığımız cavab nəyimiz? 5c bəndi. Diaqonalları perpendikulyar olan bərabəryanlı trapeziyə yenə eyni şəkildə bərabəryanlı trapesiya çəkirəm. Diyaqonalara perpendikulyarlarıda oturacaqlar 2 və 8. Bura 2 8 yazılıram. Diyaqonaların perpendikulyarlığını çəkməyəcəm elə qətələsməyək. Deməli hündürlüyü endirdim. Biz nə dedik? Diyaqonallar ələcə bibinə perpendikulyarca bərabəryanlı trapesiyadır. Hündürlük x-ə, x yəni orta xətt deməkdir burada. Qrafdan qeyd eləyək. x adlanır orta xətt. Orta xətti necə tapacam? Yenə 8 + 2. /2 oturacaqların cəmi yarısı 5. Bu 1-ci addım. Yəni mən 1-ci addımda hündürlüyümü 5 tapdım. Əla. Sonra diaqonalın uzunluğunu. Sizin bir dəfə bunu belə çəkdim. Bizə nə istəyir? Diaqonalın uzunluğunu. Diaqonalı perpendikulyarla paralel olan trapesə oturacaqları oturacaqları 2 8 olarsa, diaqonal uzunluğu qəşəng. Nümunə qaracı. Buranın hamısı 8-dir. Düzdürmü? Uşqanı dəyişirəm. İkinci bir hündürlüyü yendirəndə bərabəryanlı olduğuna görə bu hissələr bir-birinə bərabərdir. Bura 2-dir. 8-dən 2 çıxdı 6, yarısını eləyir, 3 3. Düzdürmü? 5-dir, 3-dür, əla. Burada bir dənə yenə fərqli ruşqa götürəcəm. Baxın, burada bir dənə, bir dənə, va, va, belə düzbucaqlı üstbucaq yarandı. Və bərabəryanlı trapesiyanın diaqonalı bir-birinə bərabərdir. Yəni bir, bir dənəsini tapsam, o bisini tapmaq gərək yoxdur. Baxın burdan bura fikir versəz 3 ilə 2-nin cəmi nəyə verir? 5. Bizə nə lazım? Diyagonal. Buna da yenə D deyirəm. E, D kvadrat bərabərdir 5-in kvadrat üstəgəl 5-in 2-nin üstünə köçələndə 5 kvadrat. D kvadrat bərabər 25-in üstə 25 gələndə 50 eləyir. D də bərabər nəyə? kök 50. D də bərabər kökənlə deməkdir 5 kök 2. Yəni cavab D bə. Növbə sıla keçirəm. ABC-dir, kvadratdır, qəşəng. Kvadrat o deməkdir ki, o deməkdir ki, bura 90 dərəcədir. Buranın 90 olması üçün deməli bura 30 dərəcədir. Qəşəng. Bunu yadımıza saxlayaq. Bu 30 dərəcədir. Rusxan, qara götürək deyən görünmədi. O bura 30 dərəcədir. Yaxşı, B-dən E-yə, B-dən E-yə harad? Bura 2-dir. Qəşəng. DE-ni -yəni istəyir, DE-yə bax buradadır bu hissədə. Biz nə qarəcəyik? Deməli 30 dərəcə qarşısındakı katet bu bu isə hipotenuzun yarısıdır. 2-ni yarıs nə eləyir? 1. Bura da 60 dərəcə olurmu? 60 dərəcə qarşısındakı katet bu biri isə, isə hipotenuzun yarısı 1-in kök üçmüşdür. 1 kök üçsə vuran deyilir kök üç. Deməli kvadratın bütün tərəfləri nədir? kök üç. Düzdür? Yəni buranın hamısı kök üçdür. Bizdən bu balaca yer istirik, x istəyirəm. Yəni x + 1 kök üçdür. X-i də mən tapsam nə olacaq? Kök üç - 1 olacaq. Yəni bizim cavab kök üç - 1. Varm elə cavab? Cavab C bəndidir. Maraqlı sualdır. Növbətiyə keçək. Bu kvadratdır. B-yi tən bölüfdür, qəşəng. Y-dən C-yə çikidir. D-dən Y-ni tapın. D-dən Y-ni tapın. Yaxşına alaraq burda Bura kvadrat B-dən E-yə 2-dir. D-yeni tap. Kvadratı 45 dərəcə götürsəm, bura da 45 dərəcə olacaq. Bu bizə işə vermir. Başqa nə xassədən istifadə edə bilərəm. E-dən C-yə 2-dir. Kvadratdır. B-dən E-yə böləndir. E-dən C-yə 2-dir. D-yeni tap. Yaxşı, bu tən böləni elə belə deməs. Məsəl üçün, məsəl üçün, məsəl üçün. Bura a-dır. Bura da a-dır, düzdür? Bura a-dsa, bunun bu diaqonalı nə olacaq? a kök 2 olacaq. Düzdürmü? Buranın hamısı a-dsa, bu hissə olacaq nə? a - 2 olacaq. Bu tən böləm o demək ki, buranın bura nisbəti buranın bura nisbətinə bərabərdir. Yəni a kök 2 / a - 2 = a / n-yə 2-yə. Yəqin ki, belə gedə bilərik. a a a kök 2 45 dərəcə daxil. Demə bilən xüsusünə görə bu böl bu bu böl buna bərabərdir. Hıh. -hı. Buradan mən ağlara aparsam Ədə bizdən çapraz koxruz buranı istəyir də. Heç məndə ora a bölücü bir dəqiqə hesab minus bura bildik də bura a-dısan. a a a kök 2 buranı tapdım nə düzdür. Baxışla getməyə olar çox qarışdırmayın. Bura bir x deyirəm. E, təmlən təmlən elə-belə söz demir. E, biz bilirik ki bunun buna nisbəti bu tərəfin bu tərəfə nisbətinə bərabərdir. Yəni a kök 2 bölü x bərabərdir a bölü 2-yə. Əgər çarpaz vursam 2 vur a kök 2 bərabərdir a vur x. Bunlar da getdi x bərabər nəyə? 2 kök 2. Bu da maraqlı sualı imiş. Bir yerdə elə sizləni elə-elə gedirəm, el elə sizləni var var məndə öyrənən. Növbətlə sola gözəlliyə keçirəm. Yenə kvadratdır. Allah köməyin olsun. Bərabər aha buranı bölüvdü. ay ilə y də və b-y kökü 5dir. Çox sual. y-dən istəyir. Yaxşı burdan ağalacaq. Görək başımıza nə iş gəlir. Mhm. Növbəli belədir burada. Deməli kvadratdır, heç nə vermir. Buranı gəlin 2a götürəm. Niyə? Bərabər böləndə pinti rəqəmləri alınmasın də a a olsun, qəşəng. Bu tərəfdə 2a olur, niyə? Kvadratdır axı. 2a bu hissə a, balaca düzbucaqlı üçbucaq yarandı bax burada fikivi eləmir, fikivi balaca nə beləcə, çək bir dənə düzbucaqlı üçbucaq. Birinci addım desəm 2a kvadratının üzərinə a kvadratını əlavə eləsəm bizə 2 kök 5-i nəyə verər kvadrat? Ola bilər başqa yolla siz taparsınız. İndi mənim ağlıma bu gəldi baxan kimi. 2 kvadrat 4a kvadrat + a kvadrat = 2 kvadrat 4, 4 * 5 elədi bu. kök 5-in kvadrat 5-i. Bu dəyər 5a kvadratı = 4 * 5, 5-lər getdi, a kvadrat 4. a da nə elədi ki? Əla. a-nı 2 tapdı. Bizdən y-ni istəyir, baxın. 7-də nə gözəl. A-dır. A-nda nə tapdım? 2-yə əla. Varmı cavab? Var cavab. C-bəndidir. Görək var mı o? Gör şuna. Belə bu səhifənin sualları, bu qədər diqqətinizə görə minnətdaram. Kanalıma abunə olun ki, belə bir-birinə gözəl çiçək suallarla və həllərlə tanış olasınız. Uğurlar hamıya.